Mbabut, moda dünyasına takdim edir. Bu yıl yayda çok dertli olacak. En aktif yay paltarlarına. Dünya brendlerinde müraciət olunub hörüklü paltarlara. Bu da esasen qışdan fərqli olarak sapların keyfiyyətində, sapların nazikliyində özünü göstərir. Təbii ki, pambıq saplardan hörgülər, böyük həcimli hörgülər nəzərdə tutulur. Bunlar çox aktualdır. Koftalar, ətəklər, hətta çantalar var. Yəni hətta ayaq başı geyimlərində üstünlük təşkil edir. Dediyim kimi bu yəni yaya uyğun olaraq pambıq hörgülərdən nəzərdə. Daha çox rənglər, daha çox müasir. Bel yuxarıdan elmiş şalvarlar, rənglər güllü, çiçəkli. Bu ilin dəbi çox yaxşıdır, xoşuma gəlir. Adətən qış aylarında rast gəldiyimiz ipli paltarlar bu il yayda çox dəbdə olacaqdır. İstər iri hörüklü paltarlar, istər cinslə sintez edilmiş, istər ipli, istərsə də çiçəkli paltarlar aktivlik təşkil edəcəkdir. Belə ki, ipli paltarlar öz aktivliyini qoruyub saxlayaraq bu yaya damğasını vuracaq. Yay mövsümü gəldi. Xanımlarımız tətildən istifadə edərək əyləncələrə, ziyafətlərə qatılacaqlar. 2011-ci ilin yay dəbində əsasən bədənə oturan paltarlar, uzun və qısa paltarlar dəbdə olacaqlar. Bəs gəlin görək, modelyerlər bu haqda nə deyir? Bizim xalqımız ziyafətləri çox sevir. Yəni ki, yayda da bu ziyafətlər açıq havalarda çox olduğuna görə. Ona görə də yəni ki, açıq çiyinli, sarafan tipli geyimlər var, uzun da var, orta qısalıqda da var və mini ətəklər də, mini geyimlər də var. Bu baxır hansı tərzdə biçiləcək bunlar. Yəni klassik tərzdə olan geyimlər bədənə oturan, yəni əgər xanımın bədənə münasibdirsə, təbii ki, qısa ola bilər. Yəni klassik biçimdə bir rəng parçalardan qısa ətli, qısa bədənli dar geyimlər nəzərdə tutulur və bunların biçim qaydaları bir qədər mürəkkəb olmalıdır. Bir qədər konstruksiyası mürəkkəb olmalıdır, amma bədənə oturub elegant qadın geyimi olmalıdır. Ancaq al-əlvan, güllü, yəni xəf-xəf, dama-dama belə bir yay geyimləri də var. Daha çox gündəlik geyimini nəzərdə tutulur bunlar. Amma yəni bunların biraz daş-qaşlı belə bir geyimlər də var ki, sarafan tipdə bunlar gecə geyimlərinə, ziyafət geyimlərinə aid eləmək olar. Yəni dəqiq deyil ki, bu tam bu olmalı. Yəni ki, bir neçə üstün bir neçə yeni geyim xətləri var ki, bunlara hər kəs öz bədəninə uyğun, öz tərzinə uyğun müraciət edə bilər. 2011-ci ilin ən aktiv yay paltarlarından biri məhz şifondan hazırlanmış paltarlar olacaq da. Belə ki, 2011-ci il dünya markalarına nəzər salsaq, görərik ki, orada da tüldən və şifondan hazırlanmış paltarlar daha çox üstünlük təşkil edir. Bəli, bu geyimlər, bu tərz bu il çox aktualdır. Adətən bir rəng parçalardan açıq rəngli paltara, açıq rənglər şifonlara üstünlük verilir. Bunun koftaları da dəbdədir, ətəkləri də dəbdədir və bütün geyimləri, donları da dəbdədir. Bu çox əlverişli bir geyimdir. Çünki bu kök və arıq bədənlərə yəni ki, yaraşır. Kök bədən deyəndə yəni bunları, valanları çox böyük eləmək olmaz. Sadə, çox qırışsız olmalıdır. Qırda valanlar olmalıdır. Yəni ki, dəbdədir. Bu ilki dəblər ki, keçənki dəblərdən min, yəni qat böyükdür, yaxşıdır.
Bu iki dəblərimiz əsasən bizdə brizov rənglər dəbdədir, şifonlar. Bu ilki dəblər mənim... Özünə yaxlaşa bilirsən? Əlbəttə ki, çox. Şifonlar əsasən mənim üçün çox gözəldir. Qapalı xanımlar üçün və açıq xanımlar üçün çox bir çeşidlərimiz var. Şükürlər olsun ki, hər kəs yeni çeşidlərə görə, yeni modellara görə şifon uzunlar, mənimlə hər bir şey modda olduğu üçün qiyimlərimizə tapa bilirik. Havalar nə qədər isti keçsə də bu yay əsasən uzun bel şalvarlar rədd olacaq da bundan öncəki illərdə əsasən düşük tel şalvarlar rədd idi. Ancaq bu il deyəsən onların tamamilə dövrü getdi. O geyimlər artıq keçən ildən Avropada buna meyl azalıb. Yəni, Avropa modelyerləri bu tərz şalvarlara, kolleksiyalarda az üstünlük verir. Amma bu izdə nəsə bu çox dərdədir. Yəni, mən bu yaxınlarda Avropadaydım, orada yəni, bu tərz geyimlər geyinilmir. Bizdə bu çox aktual olub. Amma ki, bu il kolleksiyalarda bunlar biraz 4-5 santı yuxarı qaldırılıb geyimlər. Hətta uzun belli şalvarlar da dəbdədir, yəni daha çox beldən də yuxarı, yəni bu da zövqə görə dəyişir. Amma yəni daha çox düşük ətəkli belli şalvarlar doğrudan da çox aktual deyil. Pıtılka şalvarlar dəbdədir, sultankalar, aranj rənglər dəbdədir, şifon, güllü. Dəblə yaxlaşıb? Əlbəttə ki. Ən çox xoşuna gələn? Ən çox sultanka şalvarlar xoş deyirəm qiymək. 2011-ci ildə xanımlarımız qısa şortiklərdən və qısa yubqalardan heç çəkinmədən və kompleks hiss etmədən geyinə bilərlər. Belə ki, 2011-ci ilin ən aktiv geyimlərindən biri məhz qısa yubqalar və qısa şortiklər olacaq da. Eyni zamanda çiçəkli, qatqa və şirin yubqalar daha çox dəvdə olacaq. Qısa geyimlərə çox üstünlük verilir bütün kolleksiyalarda. Hətta super mini, daha çox qısa, qısa şortlar, qısa geyimlər üstünlük təşkil edir. Yubqalarda da, donlarda da, yəni dediyim kimi şortlarda da, yəni qısa. Əgər bədənə yaraşırsa, əgər görkənə bir zərər vermirsə, çox gözəl görünürsə, təbii ki, xanımlar könül açıqlığına giyə bilərlər və bu geyim tərzi, mən deyim, uzun illər çox aktual olacaq. Çünki klassik biçimli geyimlər daha çox qısa ətəklərdə gözəl görsənir. Ona görə də bu çox aktualdır. Bu ilin də favorit bir, yəni görkəmdə görünmək üçün, yəni qısa geyimlər çox aktualdır. Xanımlar çəkinmədən, bizdə biraz çəkinirlər belə geyimi, ancaq bunu da əndazədə gözəl, səviyyəli bir şəkildə eləsə çox bir gözəl zövqdür. Embavud moda dünyasını təqdim etdi.